80-ci illərdə müxtəlif ansambllarda çıxış edən Qarmon ifaçısı Vahid Zahidov, o Zeynəb Xanlarova, Arif Babayev və digər sənətkarlarla birgə konsertlərdə iştirak edib. Qarmondan başqa tar, qoşa nağarada da ifa eləyə bilir. Deyir, lap uşaqlıqdan musiqi alətlərinin təmirinə marağı olub. 10 ildir bu işlə məşğuldur. Düşünür ki, bu işin məsuliyyəti lap başqadır. Etibar eləyirlər ki, bunu düzəltmən axşam konsert çalacağım. Konsertə 9 milyon adam baxır. Bunu elə bizi dəfə orada ki, səni favorit elədi, qutardı. O da kimə minus olur ustuya. Vahid Zahidov boş vaxtlarında qarmon yığır. Deyir, onun öz əlişi olan qarmona çatan olmaz. Yəni ki, hamısı, görürsünüz, hamısı təntəzə noldandır. Yəni, bu deyir kimi, bax, bu sol tərəfi qarmonu. İndi sonra sol hissəsidir. Yəni, qarmonun bu hissəsidir bura qədər. İndi ilindən sonra bunun bu hissəsi, sonra bax, bu qripi də əlimdə görürsünüz. Həmən ki, o qripdir, qarmonun qripi. Tanınmış həkim Xudatzadənin oğlu Cavid hələ uşaq yaşlarından dərziliyə maraq olub. Evdəkilər atası kimi onun da həkim olmasını istəsələr də, o öz sevdiyi peşənin ardınca gedib. 30 ildir saçını dərzilikdə ağardıb. Deyir, hələ də işləməyə həvəsi var. Lap elə uşaqlıqdakı kimi. Bütün sənətlər elədir. Həvəsin varsa, işləyəsin. Həvəsin yoxdursa, xeyri yoxdur. Əsas həvəsdir. Tez öyrənərsən. Mən uşaqlıqdan xoşlamışam sənəti. Atasının yoluna gelmədi, öz sənəti seçdi. Deməli, bu sənəti sevdi ki, seçdi. Bunu ki, atası mənə dedi ki, gəl, get, oxu, həkim oldu, get. İndi bu sənəti seçib, bu sənəti dağınıdır, elə 30 ildir mənə düşdik. Bu məkanın ən cavan sənətkarı 36 yaşlı çəkməçi Fəxrəddin Muradovdur. Yaşı az olsa da 25 ildir bu peşədədir. Yaxşı çəkməçi kimi ad çıxarıb. Özü haqda çox danışmağı sevmir. Fəxrəddin Muradov əlinə ilk dəfə çəkmə alıb bu peşəni öyrənməyə başlayanda 11 yaşı vardı. Deyir ki, müəllimi yaxşı olub, ona bu peşəni yaxşıca öyrədə bilib. Məktəbdən qaçıb gəlib öyrənirdik. Ustalarımız yaxşı idi onlar. Öyrədirdilər, indiki ustalar kimi deyil. Allah ona can sağlığı versin, sənəd verib bizə, sağ olsun. Elə müəllimindən danışırdı ki, müəlliminin özü sözünün üstünə gəldi. Bu mənim ustam olur. İsmail Həsənov 40 ildən çox bu işi görüb, şagirdlərinin sayını xatırlamır. 5 ildir peşəsi ilə vidalaşmalı olub, gözünün biri görməyəndən bəri. Sən əzizdir olan sənətdə, sənət belə gözünü dökürmür ki. Əsli ki, barmağı deşir, kesə öyrən sənəti. Hər biri öz sənətlərinin incəliyindən, çətinliyindən danışır, amma sonda bir qənaətə gəlirlər. Nə qədər çətin olsa da öz sənətlərini sevirlər. Sevdikləri işi görəndə bütün qayğılarını unudurlar. Yenicə öyrənənlər kimi həvəslə və sevdiklər. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ olun, sağ olun.